Üçüncü məsələ, məsələ thalisə el-işhadu aləl-bey'. El-işhadu aləl-bey'. Yəni ticarətdə, alqı-satqıda şahid tutmaq. Alqı-satqıda şahid tutmaq. El-işhadu aləl-bey' mustahabbun və leysə bivacib. Şahid tutmaq alqı-satqıda müstəhəbdir, lakin vacib deyil. Liqavli Teala və əşhidu izə təbəyyətum. Yaxşı, dəlil nədir? Dəlil nədir ki, müstəhəbdir? Allah Subhanahu taala deyir Quran-ı Kərimdə Bəqərə surəsində 282-ci ayədə və əşhidu izə təbəyyətum. Yəni alqı-satqı eləyəndə şahid tutun. Necə şahid tutursan? Məsələn, mən səndən bu telefonu alıram. Deyirəm ki, Davud, gəl şahid ol. Və mən ondan aldım. Sabah inkar eləyə bilməz. Çünki inkar olursa elə, deyərsin, mən almadım səndən və yalandır və s. Ha? Çox bir şeylər, çox. Ona görə bu müstəhəbdir. Müstəhəbdir. Fəəmər Allah Teala bir işad indel bey. Bu ayədə biz görürük ki, Allah Subhanahu əmr elədi. Əmr elədi ki, və əşhidu təbəyyətu. Şahid tutun. Yaxşı. Əgər Allah Subhanahu bir şeyə əmr eləyir, onda bu müstəhəbdir yoxsa vacib? Ha? Əsl odur ki, vacibdir. Lakin başqa dəlillər olmalıdır ki, onu o vaciblikdən düşürtsün müstəhəbliyə. Tamam? Qeyrə enne hâzel əmra lil-istihbab. Lakin bu əmr müstəhəbliyə dəlalət edir. Niyə görə? Bidəlili qavli Teala fe in amina ba'dukum ba'dan felyu'addillezine tumina emanetehum. Çünki başqa ayədə, Bəqərə surəsinin ondan sonra gələn ayəsində 283-cü ayədə Allah Subhanahu taala deyir ki, əgər sizdən biri digərə etibar edirsə, etibar olunmuş kəs ona onu verilmiş əmanəti qaytarsın. Yəni etibar edirsənsə şahid tutmaq lazım deyil. Etibar edirsənsə şahid tutmaq lazım deyil. Ayə buna dəlalət eləyir. Fədəllə alə ennəl əmrə innəmə huvə əmru irşad littəvfiq vəl maslaha. Bu ona dəlalət edir ki, birinci ayədə olan əmr vacibliyin əmri deyil. O onu irşad, yəni məsləhətdir. Allah Subhanahu taala məsləhət görür və həmçinin təvfiq, yəni bu alqı satqını neyini sənədləşdirir. Sənədləşdirir ki, sabah inkar eləməsin heç kim. Tamam. Və həmçinin dəlillərdən və an Ammar ibn Xuzeymə enne ammahu haddəfəhu. Ammar ibn Xuzeymə deyir ki, mənim əmim mənə danışdı ki, və huve min ashabin nəbi, əmisi də Peyğəmbər sallallahu sahabisi idi. Ənəhu sallallahu aleyhi və səlləm ibta'a farasan min a'rabiyyin. Peyğəmbər sallallahu aleyhi və səlləm at aldı bədəvidən. Tamam. Vəstətbə'əhu liyaqbidə thəmənə farasihi fəasra nəbiyyü sallallahu aleyhi və səlləm. Tayyip. Sonra indi baxın. O insan Peyğəmbər ondan atı aldı, lakin pul vermədi. Bu bədəvi başladı Peyğəmbər sallallahu aleyhi və səlləm dalınca getməyə ki, pulu götürsün. Fəasra nəbiyyü sallallahu aleyhi və səlləm. Peyğəmbər tələsdi. Tez başladı getməyə. Və əbtəl arabi bədəvi isə yavaş başladı getməyə. Və tafiqər ricalu yətəarradun lil-a'rabi fəyasumunehu bil-farasi və hum la yəş'uruna enne nəbi sallallahu ifta'ahu. Ha. Deməli bu bədəvi atı satırdı. Peyğəmbər tez getdi. Bu da başladı yavaş getməyə. Hətta insanlar elə bilirdilər ki, bu hələ ki indiyəcən satmadı. İnsanlar bilmirlər ki, Peyğəmbər aldı ondan malı. Və başladılar insanlar nə ona? Yasumuna bil farasi, yəni ona təklif eləyir. Neçəyə satırsan? Sat bizə. Başa düşdünüz? Hə. Və insanların xəbəri yox idi ki, artıq Peyğəmbər sallallahu əleyhi və səlləm nə elədi? Aldı bu atı. Da. Və mən yasumuna yatlubu yəşra'u min. Yəni ona da vəchu dəlale. Niyə görə bu hədisi gətiririk biz? Enne Nəbi sallallahu əleyhi və səlləm iştara el-farasa minel-arabi və lem yekun beynehu beyine. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bu atı ondan aldı və heç bir subut, şahid yox idi. وَلَوْ كَانَتْ وَاجِبَةً فِي الْبَيْعِ لَمْ يَشْتَرِ النَّبِيُّ sallallahu aleyhi ve sellem إِلَّا بَعْدِ الشَّهِدِ. Yəni vacib olsaydı, alqı satqıda şahid tutmaq vacib olsaydı Peyğəmbər sallallahu aleyhi ve sellem kimisə gətirərdi. Sahabələrdə deyərdi, gəlin şahid durun, mən bu atı ondan aldım. وَكَانَ الصَّحَابَةُ يَتَبَايَعُونَ فِي عَصْرِهِ فِي الْأَسْوَاقِ وَلَمْ يُنْقَلْ عَنْهُ أَنَّهُ أَمَرَهُمْ بِالْإِشْهَادِ وَلَا نُقِلَ عَنْهُمْ فِعْلُهُ. Və həmçinin sahabələr də dəlillərdən, sahabələr bazarda alqı-satqı eləyirdilər. Bir-birinə satırdılar malları və rivayət olunmayıb ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əmr eləsin. Desin ki, siz orada bazarda alqı-satqı edəndə mütləq şahid tutun. Mütləq şahid tutun. Və həmçinin sahabelərdən də bu rivayət olmuyor ki, biz bunu eləyirdik belə-belə. Yəni bu onu dəlalət edir ki, bu vacib deyil. وَلِأَنَّ الشِّرَاءَ وَالْبَيْعَ مِنَ الْأُمُورِ الَّتِي تَكْثُرُ بَيْنَ النَّاسِ فِي الْأَسْوَاقِ فِي حَيَاتِهِمُ الْيَوْمِيَّةِ فَلَوْ أَشْهَدُوا عَلَى كُلِّ شَيْءٍ لَأَدَّى إِلَى الْحَرَجِ وَالْمَشَقَّةِ. Dəlillərdən həmçinin ki, vacib deyil şahid tutmaq, odur ki, ticarət insanlar çox eləyir. Baxın, biz gündə nə qədər şey alırıq. Elə hamımız, biz, ailəmiz, xüsusən indi onlayn alqısı, görürsən ki, telefonda alırsan, gətirirlər. Alqı-satqı çoxdur. Ona görə hər alqı-satqı şahid tutmaq çətindir. Hər alqıda alanda kimisə kəkib gətirmək, kimisə tapmaq çətindir. Yəni burada çətinlik var. Və şəriət də həmişə çətinliyə qarşıdır. Tamam? Əl-məşəqqə təcrübə təsir şəriətdə qaydadır ki, çətinlik varsa şəriət həmişə asanlaşdırır. Ona görə demək ki, hər alqı-satqıda balaca şey də olsun, mütləq şahid gətirməlisən, burada çətinlik var. Aydındır? Lakin in kana al-ma'qudu alayhi min as-safaqat al-kabira المؤجلة الثمن مما يحتاج لتوثيق فينبغي كتابة ذلك والإشهاد عليه للرجوع إلى الوثيقة إذا وقع خلاف بين طرفين. Lakin müəlliflər buyururlar ki, lakin əgər bu alqı-satqı böyük alqı-satqıdırsa, balaca bir şey almırsan, ev alırsan və yaxud da hətta bağlı telefon alırsan, məsələn, hə, və xüsusən müəccələt thəmən, xüsusən pulu nəqd götürmürsən, borca götürürsən, hansısa malı alırsan. Tamam? Bu halda bunu sənədləşdirmək lazımdır. Sənədləşdirmək lazımdır. Yazmaq və həmçinin şahid götürmək. Ki, sabah inkar eləməsin. Nə qədər olub ki, qardaş satıb, deyir, yox, sən mənə satmamısan, ya filan qiymətə qalmısan, filan qiymətə satmamısan. Aydındır? Bunu eləmək lazımdır ki, nəyə görə? Ki, ixtilaf tərəflərin arasında düşülməsin. İxtilaf tərəflərin arasında düşməsin. Tayyib.